18. əsrin yadigarı olan bu xan evi bilavasitə Bakıxanovlarla bağlıdır. Abbas Qulu ağa Bakıxanov Bakı xanı 2. Mirzə Məhəmməd xanın oğludur. Mirzə Məhəmməd xan qardaşı vəfat edəndən sonra xanlığa keçdi və 9 il Bakıda xanlıq elədi. Nəsilləri elə o vaxt böyük idi. Mirzə Məhəmməd xanın 6 oğlu vardı ki, bu 6 oğlun içərisində ən böyüyü birincisi Abbas Qulu ağa idi. Abbas Qulu ağa özü Əmircanda onun ikinci xıla da deyirlər. Xıla və Əmircan iki adı var. Həmən kətdə anadan olmuşdu. Və Bakıxanovlar nəsli də ya burada Bakıda, bilavasitə xanın görürsünüz evi buradadır. Ya da ki Əmircanda və biraz da Bakının digər kətlərində, Abşeronun digər kətlərində yaşayırdılar. Xüsusən Ramanada, Mərdəkanda, Maştağada, Türkanda bu nəsil yayılmışdı. Bakıxanov nəslindən olan Əhmədxan Bakıxanov Azərbaycan Respublikasının xalq artisti, əməkdar incəsənət xadimi, əməkdar müəllim idi. 3 yüksək titul daşıyırdı. Və Əhmədxan Bakıxanovun xüsusən musiqi sənəti, ələl xüsus məndərdi muğamat sahəsində xidmətləri əvəzsizdir. Həm musiqi nəzəriyyəsini, musiqi tarixini dərindən bilirdi, xüsusən də muğamatı. Həm də gözəl pedaqoq idi. O qədər məndərdi müğənnilərin, musiqişünasların, ifaçıların yetişməsində çox böyük xidmətləri olub. İkinci bir cəhəti mən qeyd etmək istəyirəm. Bunda da o Abbas Qulu ağa yoxşu. Son dərəcə xeyirxah, nəcib bir insan, həm də prinsipal və tərəfkar idi. Mənim çox yaxşı yadımdadır. Bir çox yazılarda Əhmədxan Bakıxanov müğənnilərdən, musiqiçilərdən muğamatı bilməyi tələb edirdi. Hətta ad çıxartmış müğənniləri muğamatı pis oxuduqlarına görə, bilmədiklərinə görə tənqid edirdi. Çox son dərəcə prinsipal və mən deyərdim tərəfkar bir. Və böyük bir işlə gördü, ansambl yaratdı, xalçalı alətləri ansamblı. Və muğamatı xüsusən son dərəcə geniş təbliğ etdi və bu sahədə də onun böyük xidmətləri var. Onun oğlu Məhəmməd Rıza mənlə orta məktəbdə bir sinifdə oxumuşuq, bir yerdə böyümüşük. O biri oğlu Tofiq Bakıxanov dünya meyqasında tanınmış bəstəkardır. Qədimdən qədim muğamlarımız, xalq mahnılarımız ana südü, ana laylası ilə həyatımızın ilk günlərindən canımıza, qanımıza hopub. Xalqımız xanəndə və sazəndələrinin adını həmişə uca tutur, xatirəsini böyük məhəbbətlə yaşadır. Görkəmli musiqi xadimi, tarizən, əməkdar müəllim, xalq artisti Əhməd Bakıxanov da belə ustad sənətkarlardandır. Əhməd Bakıxanov 1892-ci ildə Bakıda Zadəgən ailəsində dünyaya gəlib. Atası Məmməd Rıza bəy uzun illər ticarətlə məşğul olsa da, sənətə, sənətkara böyük ehtiram göstərərmiş. Məmməd Rıza bəy həm tarda, həm də sazda yaxşı çalar, xoş avazla oxuyarmış. Oğlanları Məmməd xanı və Əhmədi musiqiçi görmək istəyən Məmməd Rıza bəy, çalmağı və oxumağı bacaran, musiqini sevən adamları tez-tez evinə dəvət edərmiş. Əhmədin dayısı Mirzağa kişi, böyük qardaşı Məmmədxan Bakıxanov da tar sənətinə həmdəm edilər. Beləliklə, Əhmədgilin evi ailə ansamblına çevrilmişdi. Bütün bunlar Əhmədin ilk musiqi tərbiyəsinə böyük təsir göstərib, onun gələcəkdə kamil sənətkar kimi yetişməsinə zəmin yaradır. İş elə gətirir ki, Bakıxanovlar ailəsi bir müddət
İranın Rəşt şəhərində yaşamalı olur. 16 yaşlı Əhməd ilk musiqi təhsilini də elə orada, məşhur xanəndə Əbdülhəsən xandan almağa başlayır və qısa vaxt ərzində tarda çalmağı öyrənib, özünü qabiliyyətli şagird kimi göstərir. Bakıxanovlar ailəsi Bakıya qayıtdıqdan sonra təhsilini doğma şəhərdə davam etdirmək istəyən Əhməd tezliklə anlayır ki, buna onun nə imkanı, nə də vəsaiti yol vermir. Taleyi ilə barışmayan, bütün varlığı ilə bağlandığı tardan bir an belə uzaq düşməyən Əhməd durmadan öz üzərində işləyir, dövrünün görkəmli tarzənlərinin yanına gedir, onların ifaçılıq ustalığına diqqət yetirirdi. Əhməd Bakıxanovun atası Məmməd Rza bəy Bakıda yaşayarkən demək olar ki, Bakı musiqi sevərləri həmişə bunların evlərinin qonaqları olub. Çünki özü gözəl tarda çalırdı, həm də oxuyurdu. Eləcə də onun dayısı, Əhməd Bakıxanovun dayısı, Mirzağa dayı, o da özü sənət üzrə zərgər idi, amma çox gözəl çalırdı tarda. Eləcə də onun böyük qardaşı, sonralar filarmoniyanın solisti olan əməkdar artist Məmmədxan Bakıxanov tarda çox gözəl çalırdı. Onların evində bir gözəl tar vardı, sədəfli tar. Bu tar da, həmin bu tardı ki, 4 nəfər bu alətdə çalırdılar. Amma atam əmimdən kiçik olduğuna görə onunla növbət gəlib çatmırdı. Günlərin bir günü o evdə heç kim olmayan vaxtı tarı gətirir, təzədən sağdan sola çevirir ki, ondan başqa çalan olmasın. Günlərin bir günü bundan xəbər tutan atası, dayısı deyirlər, dayı, nə edəmək olar? Gör nə qədər bu uşağın tara həvəsi var ki, bu tarı sağdan keçirib sola. Solda da çalmaq çox çətin məsələdir. Onu da deyim ki, yeganə Azərbaycanda yox. Yəni ki, şərq ölkələrində götürsün, yeganə solaxay çalan yeganə mərhum atam Əhməd Bakıxanovdur. Əhməd Bakıxanov xalq musiqisinin tacı sayılan muğamlarımızı çox ehtiyatla, həssaslıqla öyrənir və nəhayət 1964-cü ildə onları məcmuə şəklində çap etdirməyə nail olur. Məcmuədə 71 rəng və dəramət toplanıb. Yeri damsa, yeri balam, ay qızıl camısa, yeri. Qonşuluğunda yaşayan dahi bəstəkarımız Üzeyir Hacıbəyov muğamların ifaçısını axtarır. Və onun axtardığı da ədəbiyyatdan götürdüyü nəva muğamı idi ki, onu deyirlər ki, əncə yeganə çalan olsa onu Əhməd Bakıxanov çala bilər. Qonşuluğunda yaşadığına görə ona xəbər göndərir ki, Əhməd xan, xayiş edəm, tarunla gələsən bizə. Atam gedir evlərinə bu yaxında, tində. Və çox gözəl onu qarşılayırlar, çay süfrəsinin arxasında. Söhbətdən sonra deyir, Əhməd xan, mən istərdim ki, nəva haqqında mənim məlumatım yoxdur. Onu çala bilərsiniz, deyib, bəli, çalaram. Atam nəvanı çalandan sonra deyib, Əhməd xan, onu bil ki, axtardığımı tapmışam. Bugündən sən konservatoriyada muğam dərsinə başlayacaqsan, müəllimlik edəcəksən. Və 29-cu ildə Əhməd Bakıxanovu, Üzeyir Hacıbəyov, deməli, dəvət edir konservatora, xalq alətləri şöbəsinə, tar sinifinə. 37-ci ildə repressiya vaxtında mənim atam Əhməd xan və Məmməd xan əmim həbs olunurlar. Onların həbsdə nə idi onların təqsiri? Azərbaycanda muğamları İran adı ilə təbliğ edirlər. Məsələn, nə? Bayatı Şiraz. Belə çıxır ki, Əhməd Bakıxanov deyir, bizi Şiraza çəkir. Bayatı İsfahan, Bayatı Kürd. Və buna görə də təbliğə görə bunları da həbs olunur. Bura NKVD gəlib
axtarış aparanda iki otaqda nə ola bilər? Əhməd Bəkxanın ancaq dəftəri, kitabları, başqa bir şey olmadığına görə aqda heç bir şey yazılmır. Belə olur ki, mərhum anam, Məsma xanım gedir Üzeyir əminin yanına, deyir, Üzeyir əmi, xahiş edə mənə bir şey başa salasınız. Bu Bakıxanov qardaşların nə təqsiri var ki, həbs olunublar. Qızım dedi ki, sən belə səbirli olun. NKVD yoxlayanda bunları evdə nə tapılıb, deyir, heç nə. Bu da onların aktı. Deyir, eyb yoxdur, mən gedirəm Moskvaya, Respublika rəhbərləri ilə bir yerdə. Bu məlumatı mən onlara çatdıraram. Təqsiri yoxsa onlar mütləq həbsdən azad olacaqlar. Belə olur ki, atam, əmim hələ həbsdə olarkən, deməli, Moskvada 10 günlük keçirilir, ədəbiyyat və incəsənət 10 günlük. Onlar qaydandan sonra Üzeyir bəy zəng edir bizə ki, bəs şad xəbər deyim, sizin bu dediyinizi mən çatdırdım, inşallah bu yaxınlarda onlar buraxılacaq, çünki onların heç bir təqsiri yoxdur. Belə olur ki, atam, əmim bir 3 aydan sonra həbsdən buraxılır. Və bu ansamblin barəsində atam çox fikirləşirdi ki, bu ansambli yarımçılıq qoymaq olmaz. Gedir Üzeyir bəyin yanına, deyir, Üzeyir əmi, Üzeyir bəy, bu ansambl yaranıb 29-cu ildə, 37-ci ilə qədər fəaliyyəti davam edirdi. 37-dən, deməli, 41-ci ilə qədər heç fəaliyyəti olmadı, ona görə ki, icazə vermirdilər. Belə oldu ki, Üzeyir bəyin təşəbbüsü ilə həmin indiki Azərbaycan televiziya və radiosunun nəzdində xal çağı alətləri ansambli yarandı ki, bunun da yenə də rəhbəri Əhməd Bəkxanov oldu. Əhməd Bəkxanov demək olar ki, istər klasik əsərləri, yan muğamları, eləcə də xal mahnılarını və Azərbaycan bəstəkarlarının əsərlərini təbliğ edirdi. Onun ilk ifaçılarından Seyid Şuşunski olub, Hüseynqulu Sarabski olubdu, Həqiqət Rızaeva, Zülfi Ali Gözalov və başqaları. O karifeylərlə yanaşı, gəncləri də özünə necə deyərlər, çəkirdi ki, gəlin, oxuyun, səsiniz var, gəlin, siz xalqa xidmət edəcəksiniz. Onlardan Töhfə Əliyeva, sonralar Kəzban İsmailova, Rubaba Muradova, Sara Qadimova və s. Əhməd Bakıxanov öz ifaçılığında, xüsusilə muğamatda fərq incəliyinə diqqət yetirir və muğama təkrar olunmaz kolorit verirdi. Səlami, Şur, Bayatı Şiraz, Bayatı Qacar, Xaric Seygah, Seygah Rəngi, Dəşti, Nəva, Humayun kimi məşhur xalq muğamlarına Əhməd Bakıxanov yeni çalarlar gətirib. Bu ifa üslubunu bir zamanlar Əhməd Bakıxanovun şagirdi olan tarzənlər bu gün də yaşadır. Xalq çalğı alətləri ansamblının ifa etdiyi üç hissəli bayram rənginin müəllifi Əhməd Bakıxanovdur. Bu rəng rast muğamı üstündə köklənsə də, orta hissəsi lirik əhval ruhiyyədə yazılıb. Onu da qeyd eləyək ki, bayram rənginin ifası üçün ansambl üzvləri arasında musiqi alətlərini Əhməd Bakıxanov şəxsən özü paylaşdırıb. Thank you.
Əhməd Bakıxanov daim yaradcılıq axtarışlarında olan ustad sənətkardır. Onun xalq musiqisi sahəsindəki çoxşaxəli xidmətləri sırasında teatrla əlaqəsi xüsusi yer tutur. 30-cu illərdə Azərbaycan Dövlət Dram Teatrında tamaşaya qoyulan Şahnamə piyesi üçün bir neçə səciyyəvi musiqi parçasını məhz Əhməd Bakıxanov tərtib edib. Bunların içərisində Səlami, Mahur Muğamı əsasında bəstələnmiş müqəddimə, Çağırgah rəngi və bir neçə rəqs havası da var idi. Bundan əlavə o, Məmməd Səyid Ordubadinin Dumanlı Təbriz piyesinin musiqi tərtibatında da yaxından köməklik göstərib. Əhməd Bakıxanovun vəfatından sonra oğlu Tofiq Bakıxanov atasının xüsusi məharətlə ifa etdiyi 7 muğamdan 5-ini simfonik muğam kimi nota çevirib. Bunun sayəsində Humayun, Rahab, Nəva, Şahnaz, Dügah kimi muğamlarımız dünyanın ən məşhur konsert salonlarında ifa olunmaq hüququ qazanıb. Mərhum atam Azərbaycan xalq rəngləri adı ilə yazdığı və sələdiyi rənglərdən də biri salamıdır. Düzdür, bu salamını keçmişdə o yaratdığı ansamblin ifasında çox onu yaymışdı. Amma vaxt gəldi, elə gətirdi ki, günlərin bir günü musiqişünas Kərim Kərimov yaxınlaşıb müəllimə müraciət elədi ki, Əhməd müəllim, yaxşı olar ki, fortepiano müşayiəti ilə salamı rəngini çalasız. Atam dedi, mən tək çala bilərəm, amma fortepiano ilə hələ bizdə belə alınmayıbdır, çalınmayıbdır. Dedi ki, bir oğlunla danış. O da mənə atam deyəndə ki, biz salamını nota salıb, bunu ifa eləmək olar, tari ilə fortepiano üçün, deyəm, olar. Onu işlədim mən. İşləyəndən sonra, məşqlərini elədiyəndən sonra, onu radioda lentə yazıldı. Həmin o vaxtdan da bu lent yazısı bu günə qədər Azərbaycan televiziya və radiosunun qızıl fondunda eləcə də verilişlərdə istifadə olunur. 1967-ci ildə ilk dəfə nümayiş olunan Şur sənədli televiziya filminin məsləhətçisi Əhməd Bakıxanovdur. Qurğunam sənə, ey şuh baharım, al yarağın dərdimə dərmandır ya. Çöl nevi eşkindən virandır ya. Oldan örür ay, sənsiz ey mələk, gəl, gəl. İntizarda ya, gəldiyə gülək, gəl, gəl, bir tamaşadır o şatma qaşlar. O gün yanaqlar süzgün baxışlar. Can qurbandır sənin naşın yeri. Mən onu deyə bilərəm ki, gözümü açmışam, həmin bu evdə səhərdən axşama can, demək olar ki, həmin Əhməd Bakıxanov bu gənclərlə məşğul olardı.
onlar üçün vaxt ayırmırdı. Nə vaxt gəlirdilər bir ailə üzvü kimi burada məşğul olurdular. Konsertlərə hazırlaşanda doğrudan da bunların konsertləri hələ mən 41-ci ildən yadıma gələn deyirəm ki, uğurlu konsertlər keçərdi. Onun yetişdirdiyi tələbələr hal-hazırda da Azərbaycanın görkəmli istər tarzənləri, bəstəkarlarıdır. Məsələn, tarzənlərdən Əliyağa Quliyev, Respublikanın xalq artisti, Baba Salahov, Respublikanın əməkdar artisti, Əhsən Dadaşov, Respublikanın xalq artisti Həbib Bayramov, Əlikram Hüseynov, ondan başqa Adil Gəray, çox həm gözəl ifaçıdır, həm gözəl müəllim və eləcə də bəstəkar idi. Ağabacı Rızaeva, Hacı Xan Məmmədov, Nəriman Məmmədov, Adil Bəbirov, Arif Məlikov, Əsəri xalq artisti, bəstəkar. İlk dəfə tar sinifində Əhməd Bakıxanovdan təhsil alıb və onu ta texnikumu qutarana qədər Əhməd Bakıxanov da o bütün muğamların sirlərini öyrənib. Mən xoşbaxtam ki, 14 yaşında ilk dəfə əlmə tar aldıqdan sonra, qısa müddətdən sonra mən Əhməd Bakıxanovun sinifinə düşdüm. Uzun illər həmi Asaf Zeynalı adına ya musiqi məktəbində ya da Əhməd Bakıxanovun evində biz muğamları deyir qısa parçalarda örgəşə-örgəşə, aylar üstündə gəlməkdə, aylar illər üstündə gəlməkdə nəticədə ola bilər ki, o devirdə Əhməd Bakıxanovun sinifində mən bütün muğamları keçdim. Bugün də əgər mən professional sənətimdə Azərbaycan xalqına yaxınlığım varsa, Azərbaycan muğamlarına mən müraciət edirəmsə, əsas bunun təsirkarı və əsas bu yolu mənə örgədən Əhməd Bakıxanov olub. Mən hesab edirəm ki, Azərbaycan professional musiqisi əgər əsrlər boyu yaşayıbsa, onun yaşamağında Əhməd Bakıxanov kimi böyük sənətkarların rolu həmi tarixdə olub, həmi bugün var, həmi gələcəkdə də olacaq. Bu günləri bizim, necə deyərlər, bu sənətdə gəlib çatmağımıza biz atamıza, anamıza borcluyuq. Ata kimi qayğısı o idi ki, həmişə bizim müəllimlərlə, yəni ixtisas müəllimləri ilə əlaqə saxlayırdı. Onlardan tez-tez görüşürdü. Konservatoriya nəzdində olan 10-li musiqi məktəbinə daxil olmağımıza səbəb Əhməd Bakıxanovun Üzeyir Hacıbəyin təşəbbüsü ilə biz oraya daxil olduq İstedadlar məktəbinə. Mən skripka sinfi üzrə, qardaşım Məmməd Rıza Vilənçi sinfi üzrə, bacım Ziyivər fortepiano sinfi üzrə. Ondan başqa da mənim bir həyətdə olduğumuz üçün əmim oğlu ki, Məmmədxanın oğlu Akif Bakıxanov bizi ilə birlikdə həmin o məktəbə daxil oldu, bir müəllimdə də oxuduq. Demək olar ki, o konservatorunu uğurla bitirdikdən sonra o da 52 ildir ki, Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Simfonik Orkestrinin konsertmeysteri vəzifəsində çalışır. Bu, keçən ildə onu Respublikanın əməkdar artisti Fəxri adla təltif olundu. Onun bacısı da Rəna musiqi məktəbində təhsil aldı. Sonralarda oldu musiqi müəlliməsi. Bu günləri o Fəxri adı alıbdır. Sonra bir də Əhməd Bakıxanovun gəlini Əfər Məmməzadə ona da biz qızı kimi ona həmişə hələ qızım deyərdi. O da onun xətrinin indi olmasını çox istəyərdi. Hərdən də deyərdi qızım otur fortepianonun dalında məni ilə gəl bir bayaçıraz çalaq. Və yaxud bir səgah çalaq. Onun çalğısından da Rəfiyyə öz, deməli, bu gün də istifadə edir. İkinci Fəxri Xiyaban. Əhməd Bakıxanovun doğmaları, əzizləri onu ziyarətə gəlib. Ustad sənətkarın möhtəşəm xatirə abidəsinin önündə dayanıb, xəyalən onlu günlərə dönüb, sevincli, kədərli anlarını onunla bölüşür, ondan məsləhət alır, təsəllüm olur.
Əhməd Bakıxanovsa həmişə olduğu kimi gülümsər baxışları ilə sanki hər birinin ruhuna sığal çəkir, qəlbini ovundurur. Bir zamanlar musiqi təhsili almaq istəyi əl çatmaz arzuya çevrilən Əhməd Bakıxanovdan fərqli olaraq, onun adını daşıyan bu musiqi məktəbinin şagirdləri kiçik yaşlarından xalq musiqimizin, klassik və müasir dünya musiqisinin sirlərinə yiyələnmək imkanı qazanıblar. Onlar əslində nə qədər böyük bir səadətə qovuşduqlarının fərqində belə deyirlər. Bu körpə fidanların çoxu mənəvi müəllimlərinin həyat tarixçəsindən də xəbərsizdir. Onlar bilmir ki, ustadın ruhu hər an onları qoruyur, öz xeyir duası ilə gələcəklərinə işıq salır. Kim bilir, bəlkə də bir gün bu gül balaların arasından gələcəyin böyük sənətkarları, bəstəkarları, xanəndə və sazəndələri çıxacaq və bir zamanlar musiqi məktəblərinə, filarmoniya və konservatoriyalara onların da adı veriləcək. Bəlkə də, amma bu, gələcəyin işidir. İndiliksə bir fikir qətiyyətlə deyə bilərik. Xalq musiqisi, muğamlarımız yaşadıqca Əhməd Bakıxanov da yaşayacaq. Onun yadigar irsi hələ neçə nəsil musiqiçinin yetişməsində müstəsna rol oynayacaq.